Yetim qaldım ay qardaş, aldı fələk əlimdən. İndi adın heç düşmür bu yaralı dilimdən. Yetim qaldım elə bil, sındı qolum qanadım. Mən nə qədər ah çəkib, yaraları qanadım. Dözə bilmirəm qardaş, yanır bağrımın başı. Elə tənha qalmışam, yox bacının sirdaşı. Bu dəfə ad gününü, bu dəfə ad gününü cənnətdə qeyd edirsən. Bəlkə məni duyursan, nə haldayım görürsən. Görürsən mi bacının sənsiz gəlmir nəfəsi? Dərdinə məlhəm olmur səndən başqa özgəsi. Dərdinə məlhəm olmur səndən başqa özgəsi.